Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugünkü videomda hər kəsin çox rahatlıqla hazırlaya biləcəyi kəsmikli şirniyyat reseptini sizinlə paylaşıram. Çox dadlı, kövrək, bir peçeniyalar alınır, günlərcə qalsa belə boy atamayan bir şirniyyatdır. İndi keçək hazırlanma qaydasına. Xəmir üçün qaba 250 qram kəsmik qoymuşam duzsuz. Üzərinə 100 qram yumuşalmış kərə yağını əlavə edirəm. Margarin də olar. 5 dolu xörək qaşığı şəkər tozu. 1 ədəd sındırdığım yumurtanı. 1 paket şəkərli vanil. Vanili əlavə etməsəniz də olar. Zövqə görədir. Bunların hamısını çəngəlinə yaxşı-yaxşı əzib bir-birinə qarışdırıram. İstəyə görə blenderlə də qarışdırmaq olar. Qarışımın üzərinə 3 stəkan un əlavə edirəm. Stəkan ölçüsü 200 ml-dir. 1 çay qaşığı qabartma tozu. Əlimlə qarışdırıb xəmir yoğururam. Xəmir artıq hazırdır. Yumuşaq, ələ yapışmayan bir xəmir alınır. Xəmiri gözlətmirəm. Masanın üstünə qoyub iki hissəyə bölürəm. Daha rahat yayıb hazırlamaq üçün. Ayırdığım xəmir parçalarından birini götürürəm. Əlimlə yuvarlayıb uzun sov şəkil verirəm. Xəmir çox yumuşaq olduğundan istənilən şəkili vermək olar. Uzun sov şəkil verdikdən sonra əlimdən üstündən biraz bastırıb yastılayıram. Kənarlarını düzəldirəm. Üzərinin hamar olması üçün oxlovla üstündən biraz yayıram. Həm üstü hamarlanır, həm də biraz genişlənir. Kəsən yardımı ilə xəmiri aypara şəklində doğruyuram. İstənilən şəkildə doğramaq olar yumru, kvadrat. İstəyə görədir, kim necə istəsə elə də doğraya bilər. Kənardan çıxan xəmir parçalarını da bir yerə yığıb kündəliyirəm. Onları da yayıb, yenə eyni qaydada belə aypara şəklində peçeniyalar doğruyuram. Hazırladığım xəmirdən 40 ədəd peçeniya doğradım. Formalara yığmışam. Doğradığım xəmir parçalarını formaya düzdüm. Formaya yağlı kağız sərməmişəm, yağda sürtmədim. Çünki bişdikdən sonra yapışmır. Çox yaxşı da bişir. Üzərinə biraz şəkər tozu əlavə edirəm. 180 dərəcəlik sobada 15-20 dəqiqə arası bişirirəm. Kəsmikli peçeniyalarım bişdi, hazır oldu. Çox yaxşı bişib, alt hissəsi gördüyünüz kimi yapışmır. Çox yaxşı bişib, üstü çox qızarmır. Üzərinə şəkər kirşanı səpirəm. Çox dadlı bir şirniyyatdır. Hazırlanması da çox asandır. 4 ərzaqla hazırladım. Günlərcə qalsa belə boy atamır. Kövrək, çay süfrəsindən yaraşan bir şirniyyatdır. Siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.